Deyir var adam hər nə gəldi deyir həya ar eləmir. Var adam hər nə gəldi deyir həya ar eləmir. Adam da görmüşəm ki sirrini aşkar eləmir. Eləsini tanıyıram ki söz de ona kar eləmir. Söz də var sirkələndirir dağı daşdan divarı. Öz sözü ilə tanıyarlar sevilən sənətkarı. Oğru aləmi həyəcan anlamaz ya səs bilməz. Bildiyini axıracan davam eləyər bəs bilməz. Bu piristubnu mirin sirridir hər kəs bilməz. Hansı yolla öldürdülər hikməti bəxtiyarı. Öz sözü ilə tanıyarlar sevilən sənətkarı. Var adam pulu qızılı evdə meşoqla doludur. Var adam pulu qızılı evdə meşoqla doludur. Deyir ki 5 manatım var o da çörək puludur. Düz edir. Kiməsə ehtibar eləmək qorxuludur. Qardaşın qardaşa qalmayıbdır heç ehtibarı. Öz sözü ilə tanıyarlar sevilən sənətkarı. Şəhərin hər yeri aptek canını tutsa azar. Yoxundur öl varındır dərmanı al. Burada nə var? Kimin ki imkanı var market açır, tikir bazar. İmkanım olsa ama mən açaram söz bazarı. Öz sözü ilə tanıyarlar sevilən sənətkarı. Var adam hardasa dindən çəkilən vaxtı məsəl. Məclisi tərk eləyir, məclis ona vermirəm. Bir də gördüm başımın üstünü kəstirdi əcəl. Düşünən varmı görüm ahirəti, dar məzarı. Öz sözü ilə tanıyarlar sevilən sənətkarı. Var adam ölkənin hər yerini gəzib qarış-qarış. Deyir ki uşaqlarına pul para var, var yaşayış. Bundansa oturun uşaqlarınıza bir edin tanış. Koroğlunu, Babəyi, Həcər xanımla nigarı. Öz sözü ilə tanıyarlar sevilən sənətkarı. Oynayırsan, uduzursan malımı, sərvətimi. Sonra da tavana qoyurlar olan ticarətimi. Vay o gündən ki uduz namusu bu qeyrətimi. Görmüşəm mən öz ailəsindən oynayan qumarı. Öz sözü ilə tanıyarlar sevilən sənətkarı. Elə bir bəndə varmı etməsin həyatda xəta. Eləsini tanımayıram, gəlməyibdi kainata. Varlı var ki kasıbı az qala ağzından ata. Yaxşı ki bunların yox öz əlində ixtiyarı. Öz sözü ilə tanıyanlar sevilən sənətkarı. Var adam telefonu qaldırır kiməsə edir xayiş. Mənim oğlum filan işdə işləsin ver arayış. O da ki ən azı bir aya 3000-di maaş. Düşünən yoxdur acı, işsizi, yoxsulu, bekarı. Öz sözü ilə tanıyanlar sevilən sənətkarı. O vaxtı bir foto vardı şəkilləri ağqara. Hamı yadigar çəkdirərdi asardı divara. Qoymazdılar ki kimsə toxunsun o yadigara. İndi telefonda çəkib saxlayırıq yadigarı. Öz